İran Prezidenti İbrahim Reisi və onu müşahid edən şəxslərin dəfn mərasimi mayın 21-də Təbriz şəhərində keçiriləcək. Bu barədə Mehr Agentliyi məlumat yayıb. Qeyd edək ki, mayın 19-da İran Prezidenti İbrahim Reisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan, Şərq Azərbaycan vilayətinin valisi Malik Rəhmətinin olduğu helikopter Verziqan rayonunda qəzaya uğrayıb. Qəza nəticəsində 9 nəfər həlak olub.